Zəngəzur dəhlizi açılmalıdır. Bu barədə Prezident İlham Əliyev 2022-ci ilin birinci rübünün yekunlarına həsr olunan müşavirədə bildirib. Zəngəzur üzərindən həm dəmir yolu, həm avtomobil yolu məsələsi ilə bağlı aprelin 6-sında Brüsseldə geniş fikir mübadiləsi aparılmışdı. Bu barədə Prezident İlham Əliyev bu ilin birinci rübünün yekunlarına həsr olunan müşavirədə bildirib. Dövlətimizin başçısı deyib. Eyni zamanda İran üzərindən yolun Naxçıvana çəkilməsi və oradan dünya bazarlarına çıxarılması layihəsi də artıq hazırlanır. Və ümid edirəm ki, yaxın gələcəkdə təməl qoyma mərasimi də keçirilə bilər və beləliklə yeni beynəlxalq nəqliyyat dəhlizi açılacaqdır. Azərbaycan Prezidenti Zəngəzur dəhlizinin daha çox həm də Ermənistanın maraqlarına xidmət etdiyini və Ermənistanın bunu dərk etməli olduğunu nümayiş etdirmiş oldu. Bu bir, vacib məqamlardan biri budur. İkincisi, Azərbaycan Prezidenti Ermənistanla imzalanmış memorandumu xatırlatmaqla bu dəhlizin, Ermənistan hissəsindən keçəcək dəhlizin Azərbaycana qarşı alətə, təzyiqə, təzyiq vasitəsinə çevrilməsi imkanlarının artıq mövcud olmadığını, buna görə də Ermənistanın bu prosesə sürətli, çevik reaksiya verməli olduğunu nümayiş etdirdi. Üçüncüsü, mühüm məqamlardan biri Azərbaycan Prezidenti açıq şəkildə bəyan etdi ki, 10 noyabr bəyanatının tələbindən irəli gələrək Zəngəzur dəhlizinin Ermənistan hissəsinin açılmasında Ermənistan öhdəliklərini yerinə yetirməyəcəksə, bu artıq 10 noyabr bəyanatı ilə üzərinə götürdüyü öhdəlikdən imtinadır. Yəni, beynəlxalq hüquqla Ermənistanın üzərinə qoyulmuş öhdəlikdən imtinadır ki, bununla artıq Azərbaycanın da üzərinə götürdüyü öhdəliklər qanuni qüvvəsini itirmiş olur. Yəni, Azərbaycan da adekvat addımlar ataraq, məsələn, Laçın dəhlizi ilə bağlı eyni addımları ataraq, Qarabağdakı ermənilərin Ermənistanla birbaşa əlaqəsinin təmin olunması məsuliyyətini öz üzərinə götürmüş Azərbaycan bu məsuliyyətdən imtina edib, həmin dəhlizə tam nəzarəti həyata keçirə bilər. Və digər öhdəliklər də təbii ki, bunlar onu göstərir ki, Azərbaycan Prezidenti həm də onu demək istəyir ki, beynəlxalq öhdəlik sənin istədiyin, sənin istəyənə uyğun olaraq, mən bugün bu addımı atıram, sabah ondan imtina edirəm yanaşmasıyla heç bir halda həyata keçirilə bilməz. İki tərəfli və çox tərəfli beynəlxalq müqavilələr həm də beynəlxalq hüququn tələbləri ilə tənzimlənir və sən üzərinə götürdüyü öhdəliklərini yerinə yetirmək məsuliyyətini daşıyırsan. Bunlardan imtina etmək o qədər də rahat və asan deyil. Bunu Ermənistan cəmiyyəti də başa düşməlidir. Bunu Ermənistanın indiki şoumen hakimiyyəti də başa düşməlidir. Qeyri-ciddi, məsuliyyətsiz komanda da başa düşməlidir ki, öhdəlik götürülürsə, söz verilirsə, sənəd imzalanırsa, bunun arxasında nələrin dayandığını, bunun üçün nələrin edilməli olduğunu, məsuliyyətini dərk etməlidir və bu istiqamətdə də addımlar atılmalıdır. Əks halda qarşılıqlı öhdəlik də tamamilə aradan qalxmış olur və Azərbaycanın da öhdəlikləri yerinə yetirmə məsuliyyəti artıq mövcud olmur. Habelə ölkə başçısı, biz bugün öz nəqliyyat infrastrukturumuzu maksimum işə sala bilərik. Gəmi qayırma zavodunda yeni yük gəmiləri, tankerlər inşa edilir. Yəni, bütün bunlar vaxtında atılmış addımlardır, deyə əlavə edib. Aşif Şəkərimli Elçin Əsəd yenilik gündəlik bilgi paylaşmaq üçün. Rusiya Prezidenti Vladimir Putin və Belarus Prezidenti Aleksandr Lukaşenko Amur vilayətində Şərq kosmodromunun tikinti işləri ilə tanış olublar. Rusiya Prezidenti Vladimir Putin və Belarus Prezidenti Aleksandr Lukaşenko komando məntəqəsinin tikinti meydançasına və Angara raket daşıyıcıları üçün buraxılış kompleksinin obyektlərinə baş çəkib. Həmçinin helikopterlərlə kosmodromdakı infrastruktur obyektlərinə baxış keçiriblər. Liderlər Rusiya ilə Belarus arasında ikitərəfli əməkdaşlıq, Ukraynadakı vəziyyət, eləcə də Qərbin sanksiyalara qarşı mübarizə məsələlərini müzakirə ediblər. Rusiya Prezidenti Vladimir Putin Ukraynadakı hərbi əməliyyatları düzgün adlandırıb. Prema nazval cel. Cel, glavne, pomoş людям на. Hərbi əməliyyatın məqsədini açıq şəkildə bildirdim. Məqsəd Donbas əhalisinə kömək etməkdir. Ukraynada başlatdığımız hərbi əməliyyat düzgün addımdır. Başqa seçimimiz yox idi. Məqsədimizə nail olacaq. Oradakı anti-Rusiya qüvvələrlə toqquşmaq açılmaz idi. Kiyevin Minsk razılaşmalarının icrasından imtina etməsinə baxmayaraq, əməkdaşlıq etmək istəyən tərəfdaşlarımızla işləməyə davam edəcəyik. Şübhəsiz ki, Ukraynadakı əməliyyatın məqsəd və hədəfləri yerinə yetiriləcək. Vladimir Putinin bu cür ifadə işlətməsi əslində onun əvvəlcədən bu müharibəni planladığını bir göstəricidir, bir işarəsidir və hesab edirəm ki, Putin bu cür açıqlama verməklə həm başlatdığı
açdığı müharibə haqq kazandırmaq istəyir. Həm beynəlxalq vəziyyətin artıq onun əleyhinə işlədiyini açıq şəkildə göstərməyə çalışır və eyni zamanda Rusiyanın yavaş-yavaş küncə sıxıldığını göstərir. Əgər birdən-birə açıqlama verirsə ki, Rusiyanın bu müharibəni etməsi qaçılmaz idi və bu müharibə olacaqdı, bu cür açıqlama verməsi, bu onu göstərir ki, deməli artıq Rusiya tərəfi, daha dəqiqsək, Putin administrasiyası görürdü ki, vəziyyət gərgindir, Rusiya küncə sıxılır Ukrayna vasitəsilə və qərb ölkələrinin ona qarşı ciddi təzyiqləri var. Getdikcə Ukraynanı tamamilə itirməyə doğru gedir. Rusiya artıq başladı bu cür addım atmağa. Nəticə nəyə gətirib çıxartdı? Nəticə ona gətirib çıxartdı ki, Putin dünyadan təcrid olundu. Rusiya, təkcə Putin deyil, ümumiyyətlə Rusiya dünyanın bir çox ölkə, xüsusən də qərb ölkələrinin təcrid olundu. Rusiya Buça qətliamını törətdi. Rusiya Ukrayna ərazilərinin böyük bir hissəsini dağıntıya məruz qoydu. Orada soyqırım törətdi. Rusiya güydü maliyyə sanksiyalarına məruz qaldı. Rusiyanın iqtisadi əlaqələri təkcə qərblə deyil, yavaş-yavaş şərq ölkələri, xüsusən də Hindistan və Çinlə də yavaş-yavaş sərhədli, yəni məsafəli formaya gəldi. Nəticədə artıq Rusiyanın təklənmə prosesi gedir. Bu, eyni zamanda yeni qurulan, yəni post-Covid dövründə, post-pandemiya dövründə yenidən dizayn edilən dünya düzəni, yəni dünya sistemini İçərisində Rusiyanın artıq bir güc kimi olmayacağının bir göstəricisidir. Bu proseslər baş verirsə, təbii ki, Putin də bu cür açıqlama verir. Yəni, dolayısıyla özünün etdiyi qətliyamlara, işğalçılıq müharibələrinə haqq qazandırmağa çalışır. Yəni, görünür ki, bunu eləməyə çalışır və əslində bu təhlükəli tendensiyadır. Çünki digər ölkələrə qarşı da bu cür addım ata bilər və ona görə düşünürəm ki, Putinin bu hərəkəti işğalçılıq müharibəsidir. Və bunu da artıq özü-öz dilindən etiraf etmiş oldu. Rusiya prezidenti həmçinin ölkəsinin təcrid olmağa hazırlaşmadığını, müasir dünyada heç kimin sərt təcrid etmənin mümkün olmadığını, Rusiya kimi böyük ölkənin isə təcrid etmənin qətiyyən mümkün olmadığını vurğulayıb. Ülviyə Kamran, Akif Şıx Kərimli, Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün. Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının yeni baş katibi Sultan Rayev Türksoyun kollektivinə təqdim olunub. Bu müddətlə Türksoyun mərkəzi qərargahında rəsmi mərasim keçirilib. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu, Mədəniyyət və Turizm Naziri Mehmet Nuri Ersoy, Türk Dövlətləri Təşkilatının baş katibi Bağdat Amreyev və digər rəsmi şəxslərin iştirakı ilə keçirilən mərasimə Türksoy üzv ölkələrin Türkiyədə fəaliyyət göstərən səfirləri də qatılıblar. Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov da mərasimdə iştirak edib. Qafqaz TV ailəsini və onun sevgili izləyicilərini salamlayıram. Məlum olduğu kimi, martın 31-də 2022-ci ildə Türk dünyasının mədəniyyət paytaxtı olan Bursa şəhərində Türksoy Uluslararası Türk Kültür Təşkilatını ilgili olaraq olağanüstü bir toplantı oldu. Bu toplantıda Türk dövlətlərinin mədəniyyət nazirlərinin iştirakı ilə gerçəkləşdi və burada yeni bir dönəm başlamış oldu Türksoy üçün. Yəni, genel sekreterlik, yəni baş katiplik seçimləri oldu və baş katiplik vəzifəsinə yeni bir şəxs, yeni bir isim seçilmiş oldu. Bu da qardaş Qırğızıstan Cümhuriyyətinin keçmiş mədəniyyət naziri olan Sultan Rayev bəyəfəndi seçilmiş oldu və xüsusilə bunu bir vurğulayım ki, hörmətli genel sekretlərimiz peşəkar bir jurnalist olsa da eyni zamanda yazardı, həm dram əsərləri, həm piyeslər, həm hekayələr və eyni zamanda da şeirlər kitabları mövcuddur. 2011-ci ildən Qırğızıstan Cumhuriyyətinin xalq yazıcısı seçilib, o ünvanı daşıyır və bir maraqlı məqam da onun illərcə həm fərqli dönəmlərdə Qırğızıstan Cumhuriyyətinin Mədəniyyət Nazirliyinin fərqli şöbələrində çalışması və uzun bir dönəm Mədəniyyət Naziri olaraq fəaliyyət göstərməsi çox diqqətə layiq bir nöqtədir. Eyni zamanda artıq 2 ildir ki, özü Türk Dövlət Təşkilatının da genel sekreter yardımcılığı vəzifəsini yürütürdü.
Bu il isə həm Qırğızstan hökuməti tərəfindən, Mədəniyyət Nazirliyi tərəfindən onun namizədliyi irəli sürüldü və bütün nazirliklər tərəfindən dəstəkləndi və seçildi. Sultan Drayev'in Qafqaz TV bu 31 Mart'da Bursa'dayken sizlerin əməkdaşları ondan röportaj almış və yaxından elə ilk röportaj alan televiziya olmuşdu onun genel sekreter seçilməsiylə. Və o ərəfədə çıxışında zaten o söyləmişdi. TürkSOY, Uluslararası Türk Kültür Təşkilatının bir misyonu var. O misyon Türk dünyasının mədəniyyətini gələcək quşaqlara, gələcəyə təbliğ etmək və eyni zamanda Türk dünyasını mədəniyyət çatısı altında birləşdirməkdir. Və bunu da Sultan Rayev də öz çıxışlarında bundan sonra da daha güclü bir şəkildə davam etdirəcəyini əminliklə söyləmişdir. Tədbirdə sabiq baş katib Düsyan Kaseynovun təşkilatlar rəhbərliyi dövründə TürkSOY-un fəaliyyətinin əhatə dairəsinin genişləndirilməsi, eləcə də nəticələrin səmərəliliyin artırması istiqamətində görülən işlər yüksək dəyərləndirilib. Professor Düsyan Kaseynova xoş arzular, gələcək fəaliyyətində uğurlar arzulanıb. Əminliklə ifadə olunub ki, yeni baş katib Sultan Rayev Beynəlxalq Türk Mədəniyyəti Təşkilatının fəaliyyətinin daha da yüksəlişi naminə böyük səylər göstərəcək. Aşif Şükərimlə üçün əsət yenilik gündəlik bilgi paylaşımı üçün. Təhsil Naziri Emin Abdullayev məktəbəqədər təhsil proqramını təsdiqləyib. Son günün ən çox müzakirə olunan xəbəri Təhsil Naziri Emin Abdullayevin kurikulum sisteminin ləğvi ilə bağlı əmr imzalamasıdır. Əslində isə əmrin mahiyyəti tam fərqli imiş. Yəni, təhsil haqqında qanunvericiliyin tələbinə uyğun olaraq yeni məktəbəqədər təhsil proqramı hazırlanıb təsdiq olunduğuna görə əvvəlki kurikulum sistemi ləğv edilib. Ekspertlər məktəbəqədər təhsil müəssisələrinə şamil edilən bu dəyişikliyin azyaşlıların bilik və bacarığına müsbət təsir edəcəyi qənaiyyətindədir. Kurikulum hazırlanarkən cəmiyyətdəki inkişaf, ölkədəki təhsilin səviyyəsi və s. diqqətə alınır. Fənlər arasındakı bir inteqrasiya həm şəxsiyyət yönümlü, həm bilik yönümlü diqqətə alınır. Daha əvvəl məktəb ayrı şəkildə idi, indi artıq vahid bir proqram şəkildədir. Yəni məktəbə qədər proqramda şagirdlərə veriləcək kompetensiyalar, bacarıqlar o məktəb proqramına dəstək olmalıdır. Onu da qeyd edək ki, Təhsil İnstitutuna məktəbə qədər təhsil proqramının əsasında metodiki tövsiyələrin hazırlanmasını təmin etməkdə tapşırılıb. Ülviyə Kamran, Akif Şıx Kərimlə, Elçin Əsəd, yenilik gündəlik bilgi paylaşımı üçün. Xaçmazda təbiət ərazilərində yanğın təhlükəsizliyi mövzusunda sahibkar və fermerlərlə görüş keçirilib. Xaçmazda keçirilən görüşdə sahibkar və fermerlər təbiət ərazilərində yanğın təhlükəsizliyi mövzusunda bilgiləndiriliblər. Ekologiya və Təbii Sərvətlər, Fövqəladə Hallar, Daxili İşlər və Kənd Təsərrüfatı Nazirliklərinin, həmçinin Baş Prokurorluğun rəsmilərinin qatıldığı görüşün iştirakçıları əvvəlcə Xaçmaz şəhərində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib xatirəsini ehtiramlanıblar. Heydər Əliyev mərkəzinin iclas salonunda təşkil olunan görüşdə Xaçmaz rayon icra hakimiyyətinin başçısı Elnur Rızayev çıxış edərək yanğın təhlükəsizliyi ilə əlaqədar qarşıda duran vəzifələrdən danışıb, bu mövzuda keçirilən maarifləndirici tədbirlərin əhəmiyyətini vurğulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Firdovsi Əliyev bildirib ki, mövcud yanğınların 98%-i bilavasitə insan faktoru ilə əlaqədardır. Planetdə get-gedə istiləşmə, qlobal istiləşmə ki deyirik, baş verir və havalar sərinlik biz gözləməməli. Günbəgün temperatur çoxalır və nəzərə alsaq ki, bu yanğınların söndürülməsi üçün də əsas vasitə nədir? Sudur. Və nəzərə alsaq biz həm də az sulu ölkəyik. Bizim suya olan tələbatımızın 70%-i kənarda formalaşır. Yəni elə də yanğın elə yerlərdə olur bəzən. Texnikanın ora çıxarılması mümkün deyil. Bizim böyük ərazilərdən bilirsiniz, dağ meşələrimiz əksər yəzi dağlıq ərazilərdədir. Bir sözlə yanğın çox dəhşətli bir təbiət hadisəsidir. Amma təbiət hadisəsi bir ümid ildə deyirik. Onu nəzərinizə çatdırım ki, Azərbaycanda mövcud yanğınların 98%-i bilavasitə insan fəaliyyəti ilə bağlıdır. Tədbirdə çıxış edən Baş Prokurorluğun İdarə Rəisi Ramil Məcidov bildirib ki, ölkə ərazisində baş verən bütün yanğın hadisələri miqyasından asılı olmayaraq Baş Prokurorluğun rəhbərliyinin və aidiyyatı idarələrin daim diqqətindədir. Yanğın təhlükə yaradan, təşvişə səbəb olan, insanların sağlamlığına və həyatına qəsd edən, əmlakın, meşələrin məhvinə səbəb olan bir hadisədir. Bu səbəbdən yanğınların baş verməsində təqsirli olan şəxslər ibtidai istintaq və əməliyyat axtarış fəaliyyəti tədbirləri nəticəsində müəyyən edilir və cinayət və inzibati məsuliyyətə cəlb olunur.
Daxili İşlər Nazirliyinin nümayəndəsi Vüqar Məmmədov ehtiyatsızlıqdan və yaxud məqsədyönlü şəkildə biçindən sonra taxıl sahələrinə od vurulmasının böyük fəsadlara səbəb olduğunu vurğulayıb. Bildirilib ki, əkin sahələrinin yandırılması yol verilməzdir. Bu cür hallar qanun pozuntusu olaraq məsuliyyət doğurur. Yanğınların digər əkin sahələrinə, meşəlik ərazilərə, ətrafdakı tikililərə, ərazidən keçən yüksək gərginlikli elektrik xətlərinə ciddi zərər vurma ehtimallarının olduğu diqqətə çatdırılıb. Fövqəladə Hallar Nazirinin müavini Etibar Mirzəyev sahibkar və fermerlərə təbiət ərazilərində yanğın təhlükəsizliyi mövzusunda ətraflı məlumat verərək, ötən il qeydə alınan yanğın hadisələrinin statistikasını qeyd edib. Yanğın hallarının qarşısını alınması üçün fermerlərə əkin sahələrinə od vurmamaları, əkinin ətrafında müəyyən olunmuş qaydada şumlanmış mühafizə zolağı yaratmaları və digər yanğın təhlükəsizliyi qaydalarına riayət etmələri barədə xəbərdarlıq edilib, onlara lazımi tövsiyələr verilib. Xanım Xatun Çingiz Qədim yenilik gündəlik bilgi paylaşımı üçün. Son zamanlar ölkəmizdə kənd təsərrüfatı mallarının qiymətlərində bahalaşma var. Xüsusilə pomidorun qiymətində kəskin artım müşahidə olunur. Hazırda Azərbaycanda pomidorun qiyməti həddindən artıb bahalaşıb. Toptan satış qiyməti 3 manat olan bu məhsulun pərakəndə satışı 3-4 manat arasında dəyişir. Amma yaxın vaxtlarda bu qiymətlərin ucuzlaşacağı gözlənilir. Çünki Rusiyanın Baytarlıq və Fitosanitar Nəzarəti üzrə Federal Xidmətinin geri qaytardığı 432 ton yerli məhsulun daxili bazarda satılacağı proqnozlaşdırılır. Fermerlərin sahədə öz məhsuluna qoyduğu qiymətlə son istehlakçının məhsul aldığı satış nöqtələrində bu marketdə ola bilər, bu adi bazarda ola bilər, bu digər satış nöqtələrdə ola bilər ki, buralarda olan qiymət fərqi kifayət qədər yuxarıdır. Təxminən 100% çatacaq bir qiymət fərqi var. Yəni sahə və satış nöqtəsində sahədə olan qiymət və son satış nöqtəsindən qiymət arasında olan 2 dəfədən çox qiymət fərqi düşünürəm ki, bu daha çox süni qiymət artımı olaraq biz bunu adlandırırıq. Bunun da bu və digər öz səbəbləri var. Bu səbəblərdən başlıcası insarçı davranışın sərgilənməsidir. Və digər səbəb də məhz birinci və sonuncu nöqtələr arasında, yəni tarladan satış nöqtəsinə qədər, marketə qədər olan proseslərdə vasitəçilərin ortada çoxluğudur. Yəni bu ona satır, o digərinə, digəri buna və hər birinin qoyduğu qiymət artımı götürmək istədiyi mənfəət nəticədə 100% bir qiymət artımına gətirib çıxardır. Halbuki Avropa təcrübəsində bu tip məhsullarda təxminən 30, məsələn, bəzi hallarda 40, bəzi hallarda 60-a qədər bir differensial fərq yaranır. Yəni sahədə və marketdə olan qiymət fərqləri. Bizdə isə bu qiymət fərqinin çox yuxarı olması bilavasitə ortada olan vasitəçilərin davranışları ilə əlaqədardır. Ancaq Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin sədri Qaşqar Təhməzli Rusiyanın müvafiq qurumunun belə bir qərarının olmadığını bildirib. Təcili bildiriş vərəqələrini biz təqdim edirik. İdxal edən ölkələr məhsulda hansısa zərərli maddə aşkarlanarsa bildiriş göndərir. Bugün Azərbaycanda alma və pomidor ixrac edilən ölkələrdə hər hansı məhdudiyyət yoxdur. Bəs Quba bazarında vəziyyət necədir? Bugünkü qiymət bazar qiyməti 3 manat 40 qəpik, 3 manat 50 qəpik. Keçən həftə elə bil ki, Bakıda 2 manat 40 qəpik, 2 manat 50 qəpik alınırdı. Bugünkü gündə alınır 3 manat 20 qəpik, 3 manat 30 qəpik. Deyilənlərə görə Rusiya bazarlarına idxal olunduğuna görə belə bahalaşma olur. Toptan satış qiymətləri aşağı salınsa, bazarlarda da 1 kiloqram satışı endiriləcək. 5 gün, 1 həftə bundan qabaq qiymətlər çox aşağı idi. İndi 1-1.20, 1.30 fərq edir. Məsələn, hələ tək xiyarı götürək. Xiyarı 1.20, 1.30 kiloyla satırdıq. İndi isə xiyar olub 2.50-2.30. Pomidorun da ki, satırdı 2.20-2.30, indi satırıq 3.50-3.30. Alıcı qüvvəsi çox aşağıdır. Baha olduğuna görə satmaq olmur. Məsələn, ucuz olanda çox satmaq olur. Amma baha olanda alıcılıq qüvvəsi çox azdır. Məsəl üçün, adam istəyir 1 kilo alsın, avtomatik alır 4 dənə, 3 dənə. O da biz üçün sərf eləmir. Xatırladaq ki, ötən ilin payızına dək pomidorun 1 kiloqramı 1 manat civarında satılırdı. 2021-ci ilin sentyabrında 3 dəfə bahalaşan pomidor indi Azərbaycan bazarlarında ən bahalı məhsullardan birinə çevrilib. Vilayət Əkbər Akif, Şükərim Elçin Əsəd, yenilik gündəlik bilgi paylaşımı üçün. Sonda hava haqqında.
Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 14-də Bakıda ve Abşeron Yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə ve səhər bəzi yerlərdə duman olacaq. Havanın temperaturu gecə 10-12 dərəcə, gündüz 12-15 dərəcə isti, Bakıda gecə 10-12 dərəcə, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 752 mm civa sütunundan 760 mm civa sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında şimşək çaxacağı, arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi gecə və səhər arabir güclənəcək. Havanın temperaturu gecə 8-13 dərəcə, gündüz 17-22 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə, gündüz 8-13 dərəcə isti olacaq. Belə, bu saatda çatdıracağımız ən son bilgilər bunlar idi. Növbəti buraxılışımızda görüşmə ümidi ilə sağ olun, sağlıqla qalın.